Elza Seyidcahan telefon xəttindədir. Salam Elza xanım. Hər vaxtınız xeyir. Salamlayıram hər birinizi. Hı-hı. Mən müsahibəmi verdim. Və orada hər birinə təşəkkür bildirirəm. Yəni hər bir kişiyə hörmətlə yanaşıram. Baxmayaraq ki, bəzi insanlar dahi insanların istəyirlər ki, ətini də yesinlər, sümüyünü də yesinlər, iliyini də yesinlər. Sonra öləndə də desinlər ki, heç qəbrini basdırmağa da gəlməsinlər. Bir xəstə olanda axtarmasınlar, üç mərasimə də gəlməsinlər, dursunlar özlərini elə göstərsinlər ki, güya ki, bunlar da nəsə ediblər. Nəysə, indi hamısı, hər şey göz qarşısındadır. Amma orada olan şirlərdən, yenə də deyirəm, hər birinizə təşəkkürümü bildirirəm, başda Elgizə. Və Qoxmaz müəllimə istəyirəm, buradan sözümü deyim ki, deyir ki, mən də Dezdemona kimi giyinim gedim. Düzdür, səhnəyə adam Dezdemona kimi çıxa bilər, amma ay Qoxmaz müəllim, siz niyə Otello demədiniz, Dezdemona dediniz? Yəni Otello kimi gedin və siz yas mərasiminə. Mən də sizə deyirəm ki, bunu sizə məsləhət verirəm və deyirsiniz, qırmızı giyinib gələsin. Yasa heç bir zaman qırmızı geyinmirlər. Mən dünən çıxışımda dedim ki, qırmızıdan başqa nə istəsən geyinib gedərsən. Bu mənim ekstravagant, avantgard, polifonik, pisxasov, soxasox mənim bu mənim geyimimdir. Onu da onu o mənim geyimim mənim evladımdır. Şeiriyyatı mənim evladımdır. Musiqi mənim evladımdır. İnsan necə evladını qoruyur, yaradıcılığını da elə qoruyur. Yaradıcıyıq biz. Allah bizi yaradıbsa, bizi necə sevir qoruyursa, biz də öz yaradıcılığımızı qorumağa məcburuq. Və mən orada çox böyük ehtiramla gəldim dünən, sülhlə gəldim, necə deyək, tənzimlə gəldim. Amma bizi orada bən aşla, bizi orada daşqalaq elədilər. Üstəlik səsimizi də aldılar. Gəl, biz orada bir nəsə bir qəbahət eləmişik. Səhnədə qışqırıqları hələ ilk dəfə mən Qoxmaz 50-dən görmüşəm. Qışqırıq, belə emosiya ilə danışmaqları. Mən əslində hər bir zaman sakit danışmışam. Amma hər insanı öz silahı ilə vurmuşam. Əslində bu günləri hər birimiz bir sütundur. Flora xanım bir sütundur. Zeynəb xanım baş sütunumuzdur. Hər birimiz bir sütunuq. Mən də bir kiçik sütunam. Arif Məlikov ki, mənim dahi müəllimimi, mən davamçısıyam. Əgər mən onun sözünü bugün şüa tuturam deyirəmsə, mənə deyirlər ki, Arif Məlikov kimdir ki, sən onun sözünü şüa tutursan, bu özü bir kafirlikdir, kafirlikdir. Ona görə mən yenə də deyirəm ki, çox sağ olun, mənə düzü deyirlər, verilişlərə niyə gedirsən? Mən verilişə mən ama bugün bir dəqiqə şeir yazıram, ona görə bağışlayayım, mən sözümü yarımçıq kəsəcəyəm. Şeirimin də adı Danışın Papağımdan. Siz mənim papağımdan danışın. Mən də sizə burada baxıram. Hər birinizi alqışlayıram. Öpürəm, bağırma basıram. Bilən də danışır, bilməyən də danışır. Brilliant xanımın bir gözəl sözü var. Ay Allah, hər ağız söz deyir. Ay hər ağızda. Xahiş edirəm. Özünüzü biabır eləməyin. Hər ağız söz danışmaz. Sonra gəlib məndən üzr istəyirəm. Deyirsiniz ki, səni başa düşməyənlər adından mən səndən üzr istəyirəm. Amma mən bugün Flora xanımdan üzr istəyirəm doğrudan da. Deyirəm Flora xanım, siz dedin ki, dünən belə bir hadisə baş verəcək. Və xalq sizə mənə görə heç olmasa gəlmək sözlər yazacaqlar. Mən bunu istəməzdim ki, mən səbəb olum. Sizə kimsə ürəyindəki olan o küfürləri sizə tərəf yönətsin. Mən demişəm, bugün burada danışıram, müsahibəmdə vermişəm. Bu mövzu burada bitir və heç kəsə də mənə videolar göndərməsinlər, mənə dəlillər göndərməsinlər, bunu deyə, onu deyə, qıdışdıranlar, Elgizin sözü olmasın. Bunu bacarmayacaqsınız. Mən orada evladımı müdafiə elədim, çıxdım, gəldim bura və bugün də orada müzakirə edirsiniz. Nə olar ki, papağımdan danışırsınız da danışın. Bax, olar sənətimdən də danışarsınız. Amma sağlığımda danışacaqsınız. Sağlığımda. Bəziləri kimi məni qəbrə yola salanda danışmayacaqsınız. Onu görməyəcəksiniz. Elza Seyidcahan uzun ömürlü dahilərin yolunu davam edən əqidəsi, necə deyərlər, sözü dürüst, bugün, yəni dünən də deyib, sabah da deyəcək. Öpürəm hamınızı, bağırma basıram. Allah Aygün Hümbrətovaya, Gülbahar Şükürlüyə rəhmət eləsin. Amin, amin. Çox sağ olun. Ölənlərimizə. Baba Vəzroğlunu da ad gün təbrik edirəm buradan. Öpürəm onu, bağırma basıram Baba Vəzroğluna. Onun sözlərində mənim mahnım var. Mən elə hadisə baş verdi, onu biz yaratmadıq. Onu yanlışlıq oldu. O yanlışlıqlarda da mən sözümü deməliydim. Çünki mənim də sevərlərim var. Mən orada cavab verməsəydim, mənim sevərlərimin ürəyi partlaya bilərdi, iflic ola bilərdi. Mən gəldim evdə anamı gördüm, iki qat anam ağlayır. Mən orada cavab verməsəydim, onda deyəcək bilər ki, mən Elza Seyidcahanam, çəkilin Bəşir gəlir. Mən bir daha Elza xanımı deyirəm ki, mən əvvələ demədim mən Dezdemona paltarında gələrəm, bir səhv başa düşməsin. Dedim ki, aktrisalar. Cümləsini qursun, yəni mənə irad tutmasın. İkinci də yenə deyirəm, bu hər adamın şəxsi fikridir. Böyle, sağ olsun, yenə də Tora xanıma hörmətin göstərdi. Mən şəxsi öz adımdan gedirəm, mən dala çəkilə deyirəm, mən Elza'da hörmətim var ikisində de. Amma o papaq məsələsində mən öz iradımı bildirməyə mənim ixtiyarım var. Bir sənətkar kimi, böyük kimi. Və o arada mənim sözüm oldu ki, bir də təkrar edirəm ki, yəni papağın çıxardığı o hörmət ixtiyarı belə deyə bilərdi. Bu küçədə də öldü, zaldı idi.
İndi eləyib, Allah canı sağ olsun. Özü də Cavanşir də yaxşı söz dedi ki, bu söhbəti bağlayaq, bu söhbəti yığışdıraq. Və üzr xahlıq da elədi, ən gözəli bu oldu, üzr xahlıq elədi.